layihələri həyata keçirmək üçün məcbur oldum ki, orada adımın ikinci, üçüncü, hətta dördüncü sırada səslənməyinə razı oldum. Yəni para müqabilində. Yəni şərt qoyuldu sənə. Şərt qoyuldu. Yəni demək olar. Yəni danışığımız belə. Layihə hə, bizim adımıza çıxır. Bəli. Sən pulu al, işi gör. Bəli. Ford Bayard'ı məsələn çox insanlar bilmir ki, Azərbaycanda mən gətirmişəm. Ford Bayard'ın körpüsündən içəri daxil oluruq. Bizi briefing zalında gözləyirlər. Çünki bu çox məsuliyyətli yarışmadır. Nəzərə almaq lazımdır ki, burada çoxlu ekstremal mərhələlər olduğuna görə iştirakçılar tam ciddi şəkildə təlimatlandırılacaqlar. Təhlükəsizlik qaydalarından, o cümlədən çəkiliş prinsipləri ilə. Əlbəttə ki, bizim iştirakçılar üçün bu problem olmayacaq. Çünki demək olar ki, iştirakçıların hamısının televiziyada təcrübəsi var. 6-4, 1-8, açın!